Ukrayna millisinin sabiq kapitanı Anatoli Timoşyuk, doğma şəhəri Lutskun fəxri vətəndaşı adından məhrum olunub. Buna səbəb, keçmiş oyuncunun Rusiyanın Zenit klubunda fəaliyyətini davam etdirməsidir. Belə ki, Rusiya-Ukrayna müharibəsi başlayandan sonra Timoşyuk Sankt-Peterburg təmsilçisindən ayrılmayıb. O, komandada köməkçi məşqi vəzifəsində işləyir. Eyni səbəbdən, daha əvvəl Ukrayna Futbol Asosiasiyasının Etika və Ədalətli Oyunlar Komitəsinin qərarı ilə Anatolinin adı ölkəsinin futbol tarixindən silinib. Timoşyukun Ukraynada çıxış etdiyi dövrdə qazandığı bütün titullar, habelə dövlət mükafatları əlindən alınıb. Xatırladaq ki, Anatoli Donetsk Şaxtyorunda top qovduğu dövrdə ölkə çempionatında və kubokunda 3, Super Kubokda isə bir dəfə qalib olub. Ukraynanın futbol qurumunun müvafiq qərarından sonra onun bu nailiyyətləri, eləcə də yığma komandadakı göstəriciləri silinib.